Dələduzluq ən çətin sübuta yetirilən cinayətdir. Çünki dələduzluq edən zərər çəkmişin pulunu, evini və yaxud mülkünü hədə-qorxu gəlmədən, hər hansı bir fiziki zor tətbiq etmədən mənimsəyir. Müəyyən hüquqi bilgilər əldə edəndən sonra işbazlar Cinayət Məcəlləsinin dələduzluq maddəsi ilə məsuliyyətə cəlb edilməmələri üçün əməllərini pərdələyirlər. İşin pul və əmlak tərəfini qoyuram kənara. Dələduzun hüquqi cəhətdən sizi aldatmaması üçün nələrə diqqət yetirməlisiniz? Sualın cavabı süjetdə. Cinayət Məcəlləsinin 178-ci maddəsi dələduzluq əməlini nəzərdə tutur. Maddənin tələbinə əsasən işin halları və vurulan ziyana görə 1000 manat cərimədən 14 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. Cəzadan yayınmaq üçün dələduzlar aldatdıqları şəxsdən aldıqları pulu borc müqabiləsi ilə rəsmiləşdirirlər. Bununla qurbanlarında işin alınmayacağı təqdirdə pulu qaytaracaqları təsəvvürü yaratmaqla əslində cinayət məsuliyyətindən yayınırlar. Burada borc məsələsindən söhbət getməməlidir və hər hansı notariat qaydada saziş bağlanmamalıdır. Çünki bu birbaşa dələduzluq maddəsinə çıxmış olur. Çünki sən dələduzluqla bağlı aranızda mülki qaydada saziş bağlayırsansə, o tərkibi aradan götürmüş olursan. Amma yox, iş düzəltmək adı ilə sən onu vermişsənsə və buna dair hər hansı bir sübutları gələcəkdə əldə eləmiş olsan, həmin şəxsə qarşı cinayət məcəlləsində də tutulmuş maddəsinin tərkib hissəsinə daxil edilə bilər və şəxsin barəsində cinayət işi açıla bilər. Dələduzluq mülkiyyət əleyhinə olan cinayətlər sırasına aiddir. Bu maddədə cəzanın əsas məqsədi vurulan ziyanın ödənilməsidir. Əgər təqsirləndirilən şəxs zərər çəkənə vurduğu ziyanı ödəyərsə, o cinayət məsuliyyətindən azad edilə bilər. Şəxsin arasında hər hansı bir deyək ki, razıq olarsa o şəxsin deməli ödənişi dəymiş ziyanı, əmlakın ziyanı ödənilikdə və onun maddi dəyəri qarşılandıqda pul şəklində və onun deyək 25% dövlətə ödənilmə şərti ilə həmin şəxs dələduzluq məsuliyyətindən azad edilə bilər. Dələduzluq əməli külli miqdarda ziyan vurmaqla törədildikdə zərər çəkmiş şəxslə barışıq və dəymiş ziyanı tamamilə ödəməklə yanaşı, şəxs cinayət nəticəsində vurduğu ziyanın 50% miqdarında dövlət büdcəsinə ödəniş etməlidir. Bu zaman əməli törətmiş şəxs cinayət məsuliyyətindən azad edilir. Dələduzun toruna düşməmək üçün onun etdiyi təklifin hüquqi əsasının olub-olmamasını dəqiqləşdirmək üçün peşəkar hüquqi yardıma müraciət etsəniz daha yaxşı olar. Az ödəniş müqabilində aldadılmamağınızı sığortalamış olarsınız.